Vətən uğrunda şəhid olmaq arzusu ilə yaşayıb şəhadətə yüksələn Nohəl Əliyevin ad günü qeyd edilib. Vətən müharibəsi zamanı qəhrəmanlıqla döyüşərək şəhid olan qəhrəmanlardan biri də Əliyev Nohəl Əlqəmi oğludur. İndi Nohəlin ad günü onun qəhrəmanlıq dolu xatirələri ilə qeyd edilir. Nohəl Əliyevin izdihamla qeyd edilən ad günündə şəhidin ailəsi ilə birlikdə Füzuli rayon icra hakimiyyətinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Füzuli rayon şöbəsinin əməkdaşları vətən müharibəsi qaziləri iştirak edib. Şəhidin məzarı ziyaret olunub, ruhuna dualar oxunub. Daim peşəkar hərbiçi olmağı hədəf seçən Nohəl bir sıra xüsusi təlimləri müvəffəqiyyətlə başa vurduqdan sonra həmlə taborunda xidmətini davam etdirib. Vətən müharibəsində ilk döyüşə girənlər sırasında yer alan Nohəl və döyüşçü yoldaşları düşmənin 30 illik mifik səddinin yarılmasında qəhrəmanlığı ilə seçilib. Cəbhədən gələn ilk qələbə xəbərlərində Nohəl və döyüşçü yoldaşlarının böyük payı olub. Daha sonra Cəbrayıl istiqamətində bir sıra tapşırıqlarda Nohəl öz şücaəti ilə seçilib. Oktyabr ayının 3-də gərgin döyüşlər zamanı Nohəl ən böyük arzusu olan şəhidlik zirvəsinə ucalıb. Mən fəxr edirəm ki, Nohəl kimi qəhrəman igid oğul atasıyım. Nohəl kimi oğullarımız, onlar kimi qeyrətli, namuslu, şərəfli bağlarımız bizim tökülən qanlarımızı yerdə qoymaq. Bizim arzularımız həyata keçir. Ona görə də biz onların qarşısında başlayırıq, onlara minnətdarıq. Torpaq uğrunda, bayraq uğrunda, namus uğrunda şəhid olub. Bütün şəhidlərə Allah rəhmət eləsin. Allah valideynlərinə səbir versin. Mən qardaşımdan fəxr edirəm ki, o cür imanlı, əqidəli bir insan idi. Mən şəhid yoldaşımdan fəxr edirəm. Fəxr edirəm ki, belə birinci bir qəhrəmanın həyat yoldaşıyam. Şəhadət mübarək olsun şəhidim. Cənnətdəki ilk ad günü mübarək. Əliyev Nohəl Əlqəmi oğlu döyüşlərdə göstərdiyi şücaətə görə ölümündən sonra cəsur döyüşçü, vətən uğrunda Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Qeyd edək ki, şəhid Nohəl Əliyev ailəli olub, iki övladı yadigar qalıb. Qurban Vidadi oğlu Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.